Medianın inkişafı agentliyi, çap mediası və online media subyektlərinin inkişafı, iqtisadi müstəqilliyin gücləndirilməsi, fəaliyyətinin təkmilləşdirilməsi, habelə dövlət və cəmiyyət üçün əhəmiyyət kəsb edən layihələrin həyata keçirilməsi məqsədi ilə təşkil edilən müsabiqənin qaliblərini açıqlayıb. Media subyektlərinin, jurnalistlərin, bu sahədə fəaliyyət göstərən ekspertlərin müsabiqənin keçirilməsi ilə bağlı təklifləri nəzərə alınıb. Müsabiqə yalnız çap mediası deyil, eyni zamanda online media subyektlərini də əhatə edib. İlk dəfə olaraq idman məzmunlu xəbərləri istehsal edən web saytlara da layihədə iştirak hüququ tanınıb. Online media subyektləri üçün təşkil edilmiş müsabiqəyə ümumilikdə 96 web sayt müraciət edib. Mövcud maddi imkanlar nəzərə alınmaqla müsabiqə qaydalarına cavab verən 39 web sayt qalib elan olunub. Medianın İnkişaf Agentliyinin icraçı direktoru Əhməd İsmailov mətbuat konfransında deyib ki, bu layihələr davamlı olacaq. Bu layihələr Media İnkişaf Agentliyi tərəfindən artıq bir müddətdir elan olunmuşdur və biz bütün Azərbaycan Kasının media subyektlərindən bu layihələr, çap və online media subyektlərindən bu layihələrdə göstərdikləri, iştirakda göstərdikləri xüsusi marağa görə təşəkkürümüzü bildiririk. Bildirmək istərdik ki, keçən dövr ərzində çoxlu sayda müraciətlər daxil oldu və bizim mövcud imkanlarımız daxilində media subyektlərinin müsabiqələrin nəşrləri elan olundu. Bu müsabiqələrin keçirilməsinin məqsədi məhz Azərbaycan Respublikasında həm online, həm də çap mediasının inkişafına nail olmaq və peşəkar jurnalistikanın formalaşmasına dəstək göstərməkdir. Və biz əminik ki, bizim bu layihələr gələcəkdə də davam etdiriləcək və həm bizim media subyektləri, həm fərdi jurnalistlərimiz üçün müsabiqələrimiz davamlı olacaqdır. Əhməd İsmailov həmçinin bildirib ki, müsabiqələrimiz yeni formatda həyata keçirilir. Şərtlər tamamilə yenidir. Bu müsabiqələrin keçmiş ənənənin davamı olaraq qiymətləndirilməsi isə doğru deyil. Belə bir müsabiqələrin keçirilməsi əvvəllərdə həyata keçirilmişdir Respublikamızda. Bu dəfəki bizim müsabiqələrin keçirilməsinin xüsusi cəhətləri var idi. Bu cəhətlər burada bir çox yeniliklərin olması idi. Yəni bu istəyir həm bizim tərəfimizdən həyata keçirilən müsabiqələrdə iştirakla bağlı tələblərdəki yeniliklərimiz və ümumiyyətlə müsabiqənin həyata keçirilməsi qaydasının yenilənməsidir. Biz bu müsabiqələri keçirməzdən öncə həm online, həm də çap media subyektləri ilə çoxlu görüşlər keçirmişdik və media subyektlərinin özləri tərəfindən də dəfələrcə həm yazılı, həm şifahi, həm də qəbullarda olarkən bildirilmişdi ki, belə bir müsabiqələr nəinki çap, həm də online media subyektləri üçün də keçirilməlidir və eyni zamanda fərdi jurnalistlərimiz üçün. Və biz bu təklifləri nəzərə alaraq qərara gəldik ki, Azərbaycan Kasının Media İnkişafı Agentliyi tərəfindən nəinki çap, həmçinin online media subyektləri üçün də bu müsabiqələr həyata keçirilsin. Yeniliyimizin digər cəhəti ondan ibarət idi ki, biz çap media subyektlərinin internet saytlarının dəstək göstərilməsi üçün də biz yeni bir mexanizm formalaşdırdıq və bu həm çap mediasının, həm də qəzet olaraq özünün və eyni zamanda həmin qəzet redaksiyasının saytının dəstəklənməsidir. Qeyd edək ki, müsabiqələrin qaydalarını hazırlayarkən online media subyektlərinin yaydığı informasiyaların statistikası həyata keçirilib. 39 media subyekti qalib olub. Onların hər birində özəl xəbərlər yayılmaqdadır. Bildirildi ki, müsabiqə qalibləri ilə görüşlər keçiriləcək və onlarla müqavilələr bağlanılacaq. Həmçinin qaydalara əməl etməyən media subyektlərinin maliyyəsi dayandırıla bilər. Bu layihələr dəstək layihələrdir. Bu dəstəyin məqsədi çatışmayan maliyyə resursunu qarşılamaqdır.